Milli Məclisin payız sessiyasının ilk plenar iclasında inzibati xətalar məcəlləsinə bəzi dəyişikliklər edilib. 212-ci, yəni tütün məmulatının istehlakına dair məhdudiyyətlərə riayət edilməməsi maddəsinə yeni, 5-ci bənd əlavə olunub. Dəyişikliyə əsasən sərnişin daşımaları üzrə ümumi istifadədə olan avtomobil nəqliyyatı vasitəsində və taksi minik avtomobilində siqaret çəkənlər 40 manatdan 50 manata qədər məbləğdə cərimələnəcəklər. Qəbul edirəm. Qoy cərimələsin. İctimai yerdir, olmaz. Narazıyam. Özüm siqaret çəkən deyiləm. Yəni tövsiyəm odur ki, o qanuna riayət olunsun. Yaxşıdır, yaxşı qanundur. Yeni təklif edilən qanunda cərimənin tətbiq edilməsi və konkret məbləğ göstərilsə də, nəzarət sistemi və digər işləmə mexanizmləri haqqında fikir mübadiləsi davam edir. Cəriməni eləyən hansı bir orqan olacaq? Bələdiyyə orqanları mı olacaq mı və yaxud da ki, Daxili İşlər Nazirliyinin əməkdaşları olacaq mı? Yəni bunların müzakirəsi, belə bir qurumun yaradılması ola bilsin ki, yəni söz gəzir ki, ola bilsin hər hansı bir tamam bir müstəqil bir qurum təyin olunsun, ictimai yerlərdə bu insanlar gəlsin, asayişdə yəni belə bir tətbiq olunsun. Sözü gedən sahədə qadağalar qonşu Türkiyədə və Rusiyada da mövcuddur. Məsələn, qonşu Türkiyədə qanun qəbul edilsə də, nəzarət mexanizmi hələ də təkmilləşməyib. Nəzarət sisteminə gəlincə, bəzi ölkələrdə var ki, orada mexanizmlər var, onların da əsasən asayiş polisləri deyə, yəni sakit riayətli polis orqanları və yaxud da ki, bələdiyyə qurumları var ki, o bələdiyyə qurumları, yəni bu qadağalara, yəni o cərimələrin tətbiq olunmasına yəni nəzarət edirlər və onların da birbaşa öz hesablarına köçürülən cərimələr ki, sonradan vətəndaşların həmin cərimələr nəticəsində toplanmış məbləğlərlə vətəndaşların daha yaxşı istirahətini və yaxud daha yaxşı həyat tərzini yaxşılaşdırmağa yönləndirilir. Qadağan olunmuş yerlərdə siqaret çəkənlərə cərimənin tətbiqinə gəlincə, bu səlahiyyət hələ ki, hər hansı bir quruma həvalə edilməyib. Lakin bu funksiyanın dünya təcrübəsinə əsaslanaraq dövlət yol polisinə verilməsi gözlənilir. Daha dəqiq məlumat isə qanun hüquqi qüvvəyə mindikdən sonra ictimaiyyətə təqdim ediləcək.